Salam əziz ballar, hər birinizi xoş gördük. Bu günləri mən sizin üçün Azərbaycan dili dərsliyinin əkinçi və oğlu mətninin izahını verəcəm. Əvvəlcə bir dinləmə mətnini dinləndirəcəm, sonra isə mətnimizə keçid alacağıq. Bir gün ana oğluna dedi ki, gedib un alsın. Oğlan getmədi, dedi ki, vaxtım yoxdur. Ancaq ana qoğal bişirəndən sonra oğlan gəlib tez bir qoğal götürüb yedi. Sizcə oğlun buna mənəvi haqqı çatırmı? Əlbəttə ki, çatmır. Siz də öz fikrinizi rəy bölməsinə yaza bilərsiniz, amma onu almadığı halda qoğaldan yeyir. Ən azı o da nəsə bir anasına köməklik göstərsə də ona mənəvi haqqı çatardım. Əkinçi və oğlu. Bir gün əkinçi oğlu ilə şəhərə gedirdi. Yolda bir at nalı gördülər. Əkinçi oğluna dedi, nalı götür, lazım olur. Oğlu qulaq asmayıb dedi, nəyimizə gərəkdir? Onun üçün heç yerə əylməyə də dəyməz. Sizcə haqlıdır mı? Öz fikrinizi rəy bölməsinə qeyd edə bilərsiniz. Atası bir söz demədi. Özü əyilib, nalı götürdü və şəhərdə onu 6 qəpiyə satıb 2 kilogram albalı aldı. Şəhərdən kəndə qaydanda atası gördü ki, oğlu onun əlindəki albalıya baxır. Albalının birini gizlincə yerə saldı. Oğlu tez əyilib onu götürdü. Biraz yol getmişdilər ki, yenə atası albalının birini də saldı. Sizcə atası niyə albalını yerə atır? Çünki oğlu nəyini yer? Onu gizlincə götürüb yeyir. Oğlu əyilib onu da götürdü. Beləliklə uşaq neçə dəfə əyilib qalxdı. Axırda atası dedi. Uşaqlar, niyə uşaq gizlincə götürür? Atası atır arxasınca, o da gizlincə götürür. Ey oğul, sən bir dəfə əyilib nalı götürsəydin, indi bu qədər əziyyətə düşməzdin. Yəni, oğlu vaxtı ikən onu alıb götürmədi, dəyərsiz bildi. Atası onu satıb, əvəzində albalı aldı. İndi utandığından atasına deyə bilmir ki, o albalıdan mənə ver, mən də yiyeyim. Gizlincə yiyir. Atası yerə qəsdini atır, o da gizlincə götürüb yiyir. Atası da istəyir ki, oğlu əziyyətə qatlaşsın. Yəni, deyir ki, vaxtında sən bir dəfə əyilib götürsəydin, indi bu qədər əziyyətə qatlaşmazdın. Deyir, mavi rəngli boşluğa hansı yerinə hansı söz uyğun gəlir? Dəmirçiyə, qəssaba, dülgərə, sizcə atın nalını kimə verər? Əlbəttə ki, dəmirçiyə. Atanın aldığı albalının kiloqramı neçəyə idi? Gəlin yazaq. Demək, 6 qəpiyə satır. 2 kiloqram albalı alırsa, 6 qəpiyi bölərəm 2-yə eləyər 3 qəpiyi. Demək, albalını neçəyə alıb? Albalının kilosu, albalı 1 kiloqramı 3 qəpikdir. Qeyd edirsiniz. Hansı atalar sizə hekayənin ideyasına uyğun gəlir? Dəmri istisi döyərlər, zər qədini zər gəlirlər, saxla zamanı gələr, zamanı. Siz nə düşünürsünüz bu barədə? Deməli, hekayənin ideyasına uyğun olaraq, əlbəttə ki, saxla zamanı, gələr zamanı. Nal nədir? Nalı hansı heyvanın ayağına vururlar? Nəyə görə məhz bu heyvanın ayağına nal vururlar? Uşaqlar, nal atın ayağına, ayağını deməli, zədələməkdən qorunmaq üçün xüsusi düzəldilmiş dəmir parçasıdır. At çox çapıldığına görə dırnağı yeyilir. Bu da ona ağrı verir. Nəticədə neyini illər? Həmin heyvanın ayağına nal vururlar ki, yerəkən narahatlıq verməsin. Nəticədə o ayağını yerə qoymaq istəmir. Bu səbəbdən atların ayağına neyini illər? Nal vururlar. Tapşırıq 4. Yazıq qeyd edirsiniz. İndi mən sizə səbəb-nəticə əlaqəsinə aid bir cümlə deyəcəm. Hansı cümlədə mən xəstələnmişdim cümləsi səbəbini bildirir. A. Anam evə həkim çağırdı. B. Çoxlu dondurma yemişdim. C. Mən məktəbə getmədim. Bu hansı xəstələnməyin səbəbi ola bilər? Əlbəttə ki, çoxlu dondurma yemişdim. Mən xəstələnmişdim. Anam evə həkim çağırdı. Bu onun nəticəsi ola bilər. Mən xəstələnmişdim. Mən məktəbə getmədim. Yəni bu nəticəsi nə ola bilər? Mən xəstələndiyimə görə məktəbə getmədim. Səbəbini nə bildirə? Mən xəstələnmişdim. Səbəbi nə ola bilər? Çoxlu dondurma yemişdim.
Gəlin tanış olaq səbəb-nəticə əlaqəsi ilə. Mətndə təsvir edilən hadisələr bir-birlə əlaqəsi olur. Bu bir hadisə başqa bir hadisənin baş verməsinə səbəb olur. Məsələn, səbəb. Bu ay Ramil dərslərinə çox ciddi hazırlaşdı. Nəticədə nə oldu? Qiymətləndirmə zamanı o hamıdan yüksək nəticə göstərdi. Səbəb olan cümləyə nə üçün niyə sualları qoyulur? Nəticə bildirən hadisəyə nə baş verdi sualı qoyulur. Gəlin baxaq. İndi tapşırıq 5-ə. Mətndəki hadisələrin arasındakı səbəb-nəticə əlaqəsini müəyyən etməklə cümlələri tamamla. Ona görə də axı özəyilib nalı götürdü. Uşaq neynədi? Nalı götürmədi, lazımsız bildi. Bu səbəbdən də ata neynədi? Əyilib nalı özü götürdü. Yazaq tapşırıq 5. Uşaq nalı lazımsız bilib götürmədi. Ona görə də ata özəyilib nalı götürdü. Mən cümlənin adını yazıram artıq. İkinci cümləmiz. Yolda ata əlindəki albaları bir-bir yerə salırdı. Çünki oğlu albalları yerdən götürüb, gizlincə yerdən götürüb, gizlincə, xəlvətcə, yeyirdi. Keçək indi digərinə. Səbəb nəticə bildirən cümlələri müəyyən et. İkinci sütundakı nöqtələrin yerini müvafiq olaraq, çünki və ya ona görə də sözlərini əlavə et. Gəlin baxaq. Tapşırıq 6. Reyhan xala çətirini götürməmişdi. Çünki nə ola bilər? Reyhan xala çətirini götürmək. Biz çimərliyə getməyə qərar aldıq. Yağışda ıslandı. Əlcəyə evdə qalmışdı. Qəzet oxuya bilmədi. Çoxlu yağış yağmışdı. Reyhan xala çətirini götürə bilmədi. Ona görə də neyin edir? Yağışda ıslanmış oldu. Biz bunu götürürük. Deməli, ona görə də neyin edir? Yağışda ıslandı. İkinci cümləmizə keçək. Bu birinci cümləmiz idi. İkinci cümləmizdə baxaq. Atamın eynəyi işdə qalmışdı. Götürdük. İşdə qalmışdı. Vergül. İndi bura ona görə çünki. Görə nə əlavə edə biləcəyik? Ona görə də neyinə bilmədi? Qəzet oxuya bilmədi. Ona görə də, bura hansı uyğun gələcək? Ona görə də qəzet oxuya bilmədi. Bura yazaq ona. Ona görə də. Ona görə də qəzet oxuya bilmədi. Nöqtə. Keçək digər cümləmizə. Üçüncü cümləmizə baxaq. Meşədə çoxlu göbələk var idi. Çünki buna çoxlu göbələyin olmasına səbəb nədir? Göbələn çoxlu, çünki çoxlu yağış yağmışdı. Bura qeyd edirik. Çünki çoxlu yağış yağmışdı. Çünki
Çoxlu yağış yağmışdı. Bu cümləmizdə bitdi. Keçək indi digər cümləmizdə, dördüncü cümləmizə. Dördüncü cümlə. Hava çox isti idi. Hava çox isti idi. Ona görə biz nəyə nədik? Biz çimərliyə getməyi qərara aldıq. Ona görə də biz qərara aldıq. Növbəti cümləmizə keçək. 5-ci cümləmizə baxaq. Mən qartopu oynamadım. Çünki səbəb nə idi mənim qartopu oynamamağıma? Mən qartopu oynamadım çünki. Çünki əlcəyim evdə qalmışdı. Əlcəyim evdə qalmışdı. Qoyuruq buna nöqtəmizi qeyd edirik. Keçək digər tapşırığımıza. Tapşırıq 7. Nöqtələrin yerinə müvafiq olaraq səbəb və ya nəticə sözünü əlavə etməklə oxu. Hər bir qaydaya uyğun cümlə qur və səbəb-nəticə əlaqəsini müəyyən et. Gəlin baxaq. İki cümlə arasında çünki sözü işləndikdə birinci cümlədə nə olur? Qeyd edək. Birinci cümləmizdə nəticə. Bu məsələsi üçün çünki olan bir cümlə götürək. Baxaq. Bax burada meşədə çoxlu göbələk var idi. Burada nəticədir. Çünki o orada çoxlu yağış yağmışdı. Birinci yerə yazırıq nəticə. İkinci yerə səbəb. İki cümlə arasında ona görə də odur ki, ifadələr işlədikdir. Birinci cümlə nə olacaq? Ona görəyə baxın. Bəyən xala çətini götürməmişdi. Səbəbini deyir. Nəticəsində nə oldu? Yağışda ıslandı. Deməli, birinci cümlə səbəb. İkinci cümlə nəticə. Siz bunu qeyd edərsiniz. Mən yazmıram artıq. Və istəyir ki... biz də səbəb nəticəyə aid bir cümlə quraq. Mən dərsə getmədim. Çünki məsələsi üçün bir cümlə quraq. Mən dərsə getmədim. Çünki xəstələnmişdim. Mənim dərsə getməməyim nəticəmdə səbəbim nədir? Xəstələnmişdim. İkincisi, ona görə edək. Mən dərslərimdən dərslərimdən 5 almaq istəyirəm. 5 almaq istəyirəm. Ona görə də çox çalışmalıyam. Çox çalışmalıyam. Mənim səbəbim nədir? Dərslərimdən 5 almaq istəyirəm. Çalışmalıyam yox. Mən dərslərimi daima hazır gedirdim. Ona görə də əlaç oldum. Nəticədə nə oldum? Əlaçı olmuş oldum. Keçək indi digər cümləyə. Çalışma 8. Şəkillərə bax və cümlələri tamamla. Birinci cümləmizə baxaq.
Natiq güclə yeridi, çünki çantası ağır idi. İkinci, Rasim çox qüvvətlidir, çünki o hər gün məşq edir. Hər gün məşq idman edir. Məşq edir. Üçüncü cümlə. Samirə çəhra rəngi çox sevir. Ona görə də donlu çəhrayı rəngdə aldı. Donlu çəhrayı rəngdə aldı. Çalışma 9-a baxaq. Mətni oxu tapşırığı yerinə yetir. Bir hökmdar Məhəmməd Peyğəmbərin yanına bilikli bir həkim göndərir. Həkim bir neçə il Ərəbistanda qalır, lakin bu müddət ərzində heç kim ona müalicə üçün müraciət etmir. Nəhayət o Məhəmməd Peyğəmbərin yanına gəlib şikayətlənir. Məni bura göndəriblər ki, sizin adamları müalicə edim. Ancaq indiyə dək heç kim mənə müraciət etməyib ki, öhdəmə düşən vəzifəni yerinə yetirim. Peyğəmbər deyir, bu cəmaatın bir adəti var. Acmamış yeməz, doymamış yeməkdən əl çəkər. Həkim bu sözlərdən sonra adamların sağlamlığının səbəbini başa düşür. Peyğəmbərə təzim edib öz vətəninə qayıdır. Sədi Şirazi deyir, verilmiş 4 cümlədən səbəb-nəticə əlaqəsi ilə bağlı olan 2 cütü müəyyən et. Gəlin baxaq, həkim Məhəmməd Peyğəmbərə şikayətinin səbəb nə idi? Çünki heç kim ona müraciət etmirdi. Bu ölkədə adamlar lazım olandan artıq yemirdilər. Yemirdilər. Bu səbəbdən nə olurdu? Burada yaşayanlar nə idilər? Sağlam idilər. Yəni, həddən artıq yemədikləri üçün nəticədə necə idilər? Sağlam idilər. Gəlin yazaq çalışma 9. Burada yazmışam. Səbəb heç kim, deməli, səbəb nə idi? Heç kim müraciət etmirdi. Nəticədə həkim Məhəmməd Peyğəmbərə nəyinədir? Şikayətləndi. İkinci cüddə, səbəb nədir? Bu ölkədə adamlar lazım olanlar artıq yemirdilər. Nəticədə də burada nə olur? Burada yaşayan adamlar sağlam idilər. Bugünlük bu qədər. Hələlik, əziz dostlar.